Hər kəsə salam dostlar. Dostlar, mən Free Fire'in yanında mən Party Craft'da oynayırdım. Party Craft'da sizə belə evimi göstəreyim. Gördüyünüz kimi. Digər evlərdən çox fərqlənir. Bax, belə darvazamız var. Sonra belə çıxırıq belə. Burada evimiz, buranı da qəşəng eləmişəm. Dəniz mənzərəsi var. Burada evimiz göstərəcəm. Sonra burada belə bir dənizimiz var. Dərindir. Burada bir garajdır. Çəkilmir. Baxın. Yuxarı. Buranı kilitləyirik. Sonra gəlirik, keçirik bura. Baxın, burada bir qarajım var. Bura hələ ki maşınım yoxdur yığmağa. İndi tikmişəm, amma yığacam. Burada görürsünüz. Sonra belə gəlirsiniz dostlar, bura çıxırsınız. Burada evimin, qarajımın üstünə belə bir dənə şey eləmişəm. Necə deyim? Çox qəşəng bir şey eləmişəm. Ayda, yola çıxdıq. Belə bir şey eləmişəm. Belə gəlib belə çıxırsınız. Gördüyünüz kimi. Sonra bura çıxırsınız. Bura belə çiçək yeridir. Çiçək bağçası deyirlər türkcə. Eləsinə. Sonra sizə evin aşağı qatı. Baxın, bura bir dənə qapı. Bura gördüyünüz kimi belə bir otaqdır. Buranı bilirsiniz, bayaq buradan girdik içəri. Sonra burada yataq var. Sonra belə düşürük aşağı. Baxın. Xəritə gördük. Buradan gəlirik. Baxın, belə şüşədir hər yer. Belə qəşəng dizayn eləmişəm. Gördüyünüz kimi. Belə gəlirik. Buradan da yuxarı çıxırıq həmənki yerə. Bayaqki yerə çıxırıq. Gördüyünüz kimi. İndi mən o birisi bu qarajın üstünə bir dənə də yer eləyəcəm. Qəşəng. Çox qəşəng bir yer eləyəcəm. Onun da videosunu sizə beləsinə çəkib göndərəcəm. Sağ olun, salamat qalın. Sağ olun.